Ata, mama, bir dənə aparat icad eləmişəm. Da ağzınız açıq qalacaq da. Gətir görək nədir o maman sağ qurbanı, hə? Aha, qoyun görə professor nə icad eləyib, hə? Dünyanı şoka salacaq bu saat. Ata demək bu aparat yalanı ortaya çıxardan aparatdır. Sual vermirsən, kim yalan desə sırası zız bız belə səs elib səs çıxardır. Səsə çıxardanda bil ki, həmin adam yalan danışır. İndi mənə bir dənə sual verirsən. Eləmi? Keçək ondakı suala. Deyə görüm siqaret çəkirsən? Nə? Siqaret? Əş, yox, var yox, nə mən siqaret çəkmirəm. Olur da arada bir birinin ikisini çəkirəm. Ə, bax o nə sualdır ona verirsən? Utanır da atasısan. Az nətər bu mənim oğlum deyil. Ay Tova, mən bilən atasısan. Ədi yaxşı qonşumuz bu qardan doğmuşam mən o uşaq. Hə, poxud otura apararsan. Mənim evimi dağıtmağa gəlmisən sən. Üstümə nə çıxırsan, ə çaqqal? Sən mənim atam deyilsən. Ay o məni kimə doğmusan, kimə küçük?